Братья мои, ругаться не будем. Все ровняком, ровняком, мужики. Dünən Rusiya Federasiyası Prezidenti Vladimir Putinin qismən səfərbərlik elan edilməsi haqqında sərəncamından sonra orduya çağırılanlar sərxoş vəziyyətdə, eləcə də çaşqınlıq içində toplanış məntəqələrinə yollanıblar. Görüntülərdəki Rusiya vətəndaşları niyə və nə üçün hara göndərildiklərini bilmədiklərini deyirlər. Пойми, куда все едем, ебать. Туда, куда нужно, братья. Алов, Мельгидун, Алиур, Бутан, что есть, кто? Давай, Андрюха, подожди. Старый Алов!